Xoş gördük sizləri. Bugündən etibarən yeni evim təmir layihəsinə başlayırıq. Biz sizə ev bağışlamırıq. Əksinə, sizin köhnə evinizi yeni evə çeviririk. Hər kəsin öz arzuları var. Kəş belə evim olaydı, kəş belə interyer quraydım deyə hər biriniz nə qədər xəyal qurursunuz. Bizim ilk verilişimizin ilk qəhrəmanı Pərvanə xanım kimi. Hey Lalə, biz sözü çox uzatmayaq, gedək Pərvanə xanımla tanış olaq. Verilişimizin qəhrəmanı kimdir? Hə, gəlin tanış olaq. Pərvanə Rəhimovanın 45 yaşı var. Evdar xanımdır. Vaxtını məişətinə, əl işlərinə və iki övladına sərf edir. Həyat yoldaşının səfərdə olmasından istifadə edib, qısa zamanda ona sürpriz eləmək istəyən Pərvanə xanım böyük bir həyəcanla yeni evimə üz tutub. Hələli isə Pərvanə xanım çox həyəcanlıdır. Oğlu Səidlə birgə gözü yolda, qulağı səslədir. Bura Pərvanə xanımın evidir. Və nəhayət qapı döyülür. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Nəhayət ki, biz də gəldik. Lalə və Nurkan, qapı ağzında söhbəti niyə uzadırsınız? Keçin içəri də. Bir ətrafa baxın, görün Pərvanə xanımın qonaq otağı necədir? Demək ki, təmir bu otaqda baş verəcək. Bəli, Nalə xanım, bu otaqda olacaq. Çoxdan da köçmüşük, bir ildən çoxdur bu mənzilər. İstəyirdik təmir eləyək, heç cür alınmırdı. Yoldaşım təmiri xoşlanır. İndi də səfərdədir, istəyirdim ki, ona sürpriz eləyim. Bax, bizim verilişin məqsədi, yəni, sizin kimi ailələrə sürpriz eləməkdir. Sonda o sürprizi görəcəyik. Pərvanə xanım, sizcə həyat yoldaşınız bu qərarınızdan razı qalar? Birdən, məndən xəbərsiz buna işdə görmüsünüz desə, nəyəyərsiniz? İtibar edir, sizin komanda çox gözəl komandadır. Mən elə gəlir ki, öhdəsindən gələcəksiniz. Lalə xanımı biraz danışdırım, Pərvanə xanım ürəklənsin. Lalə xanım, nə düşünürsünüz? Yeni qonaq otağımızda vəziyyət ev sahiblərimizin ürəyincə olacaq? Məncə bizim komanda və dizaynerimiz çox gözəl bir iş göstərəcək və məncə yoldaşınız da razı qalacaq. Dizaynerimiz yoldadır, Lalə xanım. Görək bizim ikinci aparıcımız Nurkan nə deyir? Nurkan, məncə sənin öncədən gələcəyi görmə imkanların var. Əməlli başlı bu evdə iş var. Nurkan, ustalar gəlib səni gözləyir. Ay, ay, unuttum, unuttum. Siz fikirləşin, danışın, mən də gedim ustalara gətirim. Oldu mu? Səid, sən evin tək uşaqsan? Yox, mən böyük qardaşım dərsdədir. Ay, Səid, odlu alovlu danışmaqla aran yoxdur, bunu bildik. Xəyalındakı yeni otaqda nələri görmək istəyirsən? Burada yaxşı mebellər olsun, tez dikilsin. Yaxşı mebel? Yəni nə? Divan. Yumuşaq mebel mütləq olacaq, onu mən sənə əminliklə deyirəm. Arzuna çatacaqsan. Dizaynerimiz Lalə xanım da özünü yetirdi. Xoş gördü Lalə. Xoş gəlmişsiniz. Xoş gördük, sağ ol. Bax, Pərvanə xanım, dizaynerimiz buradaykən iradlarınızı ona deyin. Nəyi dəyişdirmək istəyirsiniz, nəyi necə istəyirsiniz, nə rəngdə istəyirsiniz? Lalə xanım, istəyərdik ki, burada tavanın görünüşünü dəyişək, divar kağızlarına biraz işıqlı olsun otağımız, çünki çox kiçikdir və istəyərdik ki, biraz dizaynı başqa cür olsun. Divar kağızları mütləq dəyişilməlidir, tavan dəyişilməlidir, dəyişilsə tavan hündür olacaq, çılçıraqlar dəyişilməlidir mütləq, çünki çox qısaldıb otağın ölçüsünü. Və belə bir üslub fikirləşdim ki, mütləq bu otağa loft üslubu yaraşacaq. Həm otağı geniş görsədəcək, həm də ki, çox rahat olacaq. Pərvanə xanım həyat yoldaşının gəlişi üçün sürpriz edir. Amma bizim verilişimizin komandamızın da missiyası odur ki, biz hər bir ailəyə sürpriz edirik. İnşallah iki tərəfli sürprizlə qarşılaşacaq verilişin sonunda. Lalə xanım, bu evi neçə günə təhvil vermək olar? Yeni evim komandasının xahişini nəzərə alaraq və çalışacaq ki, çox qısa müddətdə təhvil verək. Bizə də elə o lazımdır. Məncə ustalarımız da artıq yoldadır. Nurkanla gəlsinlər, artıq otağımızın təmirinə başlayaq.
Lalə xanım, siz əminsiniz ki, verdiyiniz dizaynı ev sahibi bəyənəcək? Mən də çox bəyənəcək. Əminsiniz? Bəli. Dəqiq. Çox əminəm. Sizcə sonda necə olacaq? Çox gözəl olacaq. Lalə xanımın bütün məsləhətlərini, fikirlərini aldıq. Biz artıq Pərvanə xanımla alış-verişə gedirik, yollanırıq və sizin dediyiniz fikirlərlə mütləq seçimlərimizi düzgün edəcəyik. Artıq yollanaq onda Pərvanə xanım. Çox sağ olun. Buyurun. Təşəkkür edirəm sizə. Nəhayət, başladıq. Baş sponsorumuz Mətanət Anın usta heyəti otağın əşyalarını topluyor. İndi nə edirik? İndi divar kağızını sonradan başlayacaq. Söküntü işləri başlayır. Bu otağın köhnə halını yadda saxlayın. Sonra nələr görəcəksiniz? Bunu gedişat göstərər. Biz də bu arada Pərvanə xanımla Lalə xanımın alış-verişdə nələr elədiyindən xəbər tutaq. Pərvanə xanım, sizi gözəl bir məkanla tanışlayacağam. Biz sponsorumuz Victoria Studio-dayıq. Buyurun. Xoş gördük Könül xanım. Xoş gəlirsiniz. Buyurun keçəyin. Bilirsiniz Könül xanım, bizim ilk verilişimizin ilk qəhrəmanı Pərvanə xanımdır və Pərvanə xanımın otağı çox balacadır. Bizim dizaynerimiz bizə tapşırıq verdi. Otaq geniş olması üçün biz dekorativ daşlardan istifadə eləməliyik. Məkan çox balacadır və biz vizual olaraq mütləq oranı böyütməliyik. Çox gözəl. Bizdə çeşid müxtəlifdir. Burada da çeşidləri var, Pərvanə xanım baxsın. Amma mən elə fikirləşirəm ki, daha çox sizə uyğun çeşidi olan o bölümümüzdədir. Buyurun. Pərvanə xanımın Viktoriyanın bu rəngarəng mərkəzindən yalnız bir divar daşı seçmək imkanı var. Burada Türk istehsalı olan təbii daşlardır, 5 tonlarında. Məncə bu sizin otağınıza, yəni qonaq otağınıza çox uyğun olar. Həm geniş, işıqlı görsədər, həm də öz istiliyini saxlayar. Pərvanə xanım, başa düşünəmi, daşların hamısı gözəldir. Amma vaxt gedir axı, hələ çox fikirləşəcəksiniz. Seçim çoxdur, qalmışam hansını seçim. Əlbət ki, Könül xanım mənə seçimdə biraz kömək eləyəcək. Təbii ki. Pərvanə xanım seçimini etdi, amma sizə sürpriz qalsın, sonda görəcəksiniz. Gəlsiniz. Artıq divar kağızlarını da çıxartdınız. Hə, ustalar, bilirəm, bugün çox yorulduq, siz də, biz də çox yorulduq. Artıq hava da qaraldı, siz gedin evə. Sabah inşallah eyni saatdə görüşürük. Qadınları bir yerdə mağazaya göndər, sonra da beləcə dayan kənardan onlara bax. Düzü divar kağızları həm gözəldir, həm də seçim bolluğu var. Hə, deyəsən, Lalə xanım üstünlüyə əl alıb. Öz xoşuna gələn divar kağızlarını elə hey tərifləyir. Pərvanə xanım, hələ də seçə bilməlisiniz. Pərvanə xanım, deyəsən, Lalə xanım sizi yaman çaşdırıb, ha? Yox, icazı vermərəm ki, özüm seçdiyimi, bəyəndiyimi seçək. Seçiminiz uzun çəkdi, Pərvanə xanım. Bəlkə fikirləriniz qarışdı. Yox, mən artıq seçimimi eləmişəm. Lalə xanımın xəbəri yoxdur. Pərvanə xanım, bir etirazınız yoxdur ki? Mən çox sevinirəm ki, yeni evin layihəsinə qatılmışam və mənə imkan yaradırlar ki, o cür gözəl divar kağızları seçim. Divar kağızları ürəklərinə necə yatıbsa, qanadları olsa uçardılar.
Qadınların mağazada üzləri gülürsə, deməli vəziyyət yaxşıdır. Şükür, bu dəfə də razılığa gəldilər. Ailəmizin sevinci yenə də sonda Yeni Evim komandasının uğuru olacaq. Evdə iş gedir. Ustalar yaman canfəşanlıqla çalışır. Bax, Mine, bir ayağım xanımların yanında, bir ayağım buradadır. Gözüm üstlərindədir. Hər şeydən xəbərim var. Xəbər verim ki, divar daşlarının yapışdırılması üçün divar hazırlanır. Ay mətanətli ustalar, Nurkan yenə yoxa çıxıb. O bir yerdə durmur ki, ya gəlir, ya gəlir. Özünü işə verib arada sizə kömək eləsəydi, nə olardı? Arada bir iş tapışırın da ona. Onun ancaq əlində yaxşı mikrofon, bir də yaxşı səsi var. Deyirəm, Nurkan elə iş görməsə yaxşıdır. Baxın, görün, necə peşəkar iş gedir. Hələlik söküntü işləri gedir. Ustalar artıq tavanı söküb. Birazdan daha müasir tavan görəcəksiniz. Müasir tavanın hazırlanmasında isə ustalarımız Ağdağ astarından istifadə edirlər. Mətanət A şirkəti ekoloji baxımdan təmiz, insan orqanizminə ziyan verməyən təbii gips əsaslı Ağdağ astar məhsullarının keyfiyyətinə zəmanət verir. Hazırlanması sadədir, rahat işlənir, istifadə zamanı yerə tökülmür, çatlamır, istilik və səs izolyasiyası yaradır. Ağdağı istənilən materialla hörülmüş divarlara vurmaq olar. Ağdağ astarının hazırlanma qaydası çox sadədir. Adi qaydada su ilə qarışdırılıb asanlıqla tətbiq olunur. Hazırlanmış məhsulu maksimum 2 saat ərzində işlətmək lazımdır. Ağdağ astar kisələrinin üzərində hazırlanma qaydası ətraflı qeyd olunub. İncə zövqlərin məkanı olan Elegant Pərdə mağazasında seçimlər zamanıdır. Xoş gördük, xoş gördük. Biz gəldik, Pərvanə xanımı pərdə seçəcəyik. Burada da bax, Pərvanə xanım. Gözəl çeşidlərimiz var bu tərəfdə də. Baxaq, yəni necə kömək eləyə biləcəksiniz bizə? O da gözəldir. Bunlar da çox möhtəşəm parçalardır və onun yaxşı rəngləri də var, fərqli rənglər də var burada. Rəng istəsək, yəni bir-birindən gözəl, nəfis pərdələr arasında bizim xanımlar heyran oldu. Bu parçalar Türkiyə istehsalıdır. İpək parçalardır. Burada həm də şönlü parçalar var. Bunlarla yanaşı mağazamızda, mağazalarımızda daha doğrusu İtaliya, Dubai, İngiltərə, Kuveyt, Hindistan, bir çox ölkələrin pərdələri satışdadır. Bunu da qeyd edeyim, pərdələrin çatdırılması və quraşdırılması pulsuzdur. Yəni. Ay, nə gözəl. Pərvanə xanım, hətta aksesora da hədiyə verirlər. Gözəl. Daha nə istəyirsiniz? Mağazanın sahibi Elay da bu gözəl pərdələrin haralardan gətirildiyini sadaladıqca, Pərvanə xanımla Lalə xanım keyfiyyətə də əmin oldu. Elay bəy, bax, mən bunu bəyəndim, amma əsas Pərvanə xanım bəyənsin. Pərvanə xanım. Mən də çox bəyəndim, amma sayılı şey istəyərdim, Elay bəy. Əlbəttə, əlbəttə. Ay Elay, bu qədər pərdə azdır ki, sən hələ təzə kataloqlarda gətirirsən. Onsuz da bunlar hansını seçək deyib məhtəl qalıblar. Bax, seçimlərini eləyiblər. Otağın pərdələri bəyənilib, amma hələ də gözləri nəsə axtarır. Kim necə işləyir, kim nə qədər arada fürsət tapıb istirahət eləyir. Amma düzü-düz, əyrini əyri deməliyəm. Valla, ustalar bütün günü işləyib tər töküblər.
Yaxşısı budur, evin daş örgüsündən danışaq. Usta Vüqar da bu daş işində ad-san qazanmış ustadır ya. Ay usta, deyəsən bu şəhərdə evinə daş hörmədiyiniz ailə qalmayıb. Bəli, son bir ildə dəvə düşübdür, son bir ildə vurulur daşlar. Evdə dekorativ daşlardır, çox gözəl görsənir. Yəni, indi belə deyək ki, hər kəs işə marağındadır ki, belə bir şeylər vursun. Adınız, sanınız var bu sahədə, maşallah. Bəli, demək olar ki, elədir. Yəni, çox insanların evində daşı, yəni mən özüm vururam. Ay Vüqar usta, deyirəm indi bu verilişdə sizi görüb, şəhərin yarısından çoxu bu ustanı tanıyıram deyəcək. Tamamilə doğrudur. Usta, divar daşları ümumiyyətlə neçə müddətdən bir dəyişir? Yəni, müddəti çoxdur. Evə ziyanı yoxdur ki? Heç bir ziyanı yoxdur, yox. Usta, mən suallarımla işinizə mani olmayım. Usta, icazə verin, işi biraz tez qutaraq ki, növbəti işlərimiz də var. Yaxşı, ay usta, mən susum, sizin işiniz danışsın. Hə, Zaur usta divar kağızlarının yapışdırıcısı üçün divarları hazırlayırsa, deməli işin bitməsinə az qalıb. We don't talk anymore. We don't talk anymore like we used to do. Birazdan otağımıza yeni divar kağızları vurulacaq. Ustalar öz işlərində olsun, bizim Nurkandan danışaq. Gedişatdan razıdır. Vay, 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 usta. İki namazın ki, təmiri iki ustələrə bitirsin. Daşlar da çox güzəl olmuş. Vay, vay, çox, çox. Az qaldı, az. Ay Nurkan, bu neçənci az qaldı ismi arıcındır. Tərifləməyə nə var, onu mən də eləyərəm. Lalə xanım, bu nə mağazalardır seçmisiniz? Hamısı bir-birindən gözəl. Seçimlər burada çox maraqlıdır və biz artıq ən maraqlı məqamdayıq. Pərvanə xanımın yerini mən həyəcan keçirdirəm. Ona görə ki, ən əsas olan mənzilin, otağımızın interyer dekor hissəsinə keçirik. Və bu mağazanın mütəxəssisi, interyer dizayneri mütləq mənə yardım eləməlidir. İnara xanım, biz sizin seçiminizə və zövqünüzə çox inanırıq. Amma mən məlumat verim, bizim otağımız, Pərvanə xanımın otağı çox balaca kvadraturadadır. 16 kvadrat otaqda biz genişlənmiş vizual bir görüntü yaratmaq istəyirik və pərdələri artıq seçmişik, pərdələrimiz sarı rəngdədir. Ona uyğun siz bizə nə məsləhət bilərsiniz? Sarı rəng çox gözəl seçimdir əslində, çünki 2018-ci ildə sarı rəng çox dəbdədir və gördüyünüz kimi divan çeşidlərimiz çoxdur. Məncə elə divandan biz başlamalıyıq, çünki otağın ən əsas mebeli hələ odur. Çox gözəl, yəni loft stilinə üslubuna yaxın. Yaxın bir şey, əla. Deməli, sarı rəng əgər seçmişsinizsə və divar kağızları əgər daha sakit rənglərdədirsə, düşünürəm ki, divanı da biz daha rəngli seçsə yaxşı olar. Çünki indi bu çox dəblidir ki, otaqların rəngləri fərqli olsun. Divarlar sakit rəngdə olanda mebel gərək çox belə rəngli olsun ki, daha gözəl və təravətli görünsün. O zaman seçimimizi edək. Bax, burada göy divan gördüm. Sadəcə mən düşünürəm ki, otağımız balaca olduğundan divanı da biraz yığacağım seçməliyik. Həm də bu Chester modelinə oxşar bir divandır və əgər otaq loft stilinə uyğundursa, məncə elə Chester stilində divanı seçdi daha yaxşı olar. Divanımızı seçdik, amma bir çox hələ əşyalarımız qalıb. Ay, nə yaxşı yumşaq meybeli belə tez seçdilər.
Aksesuarları da belə tez seçsələr, işimiz necə yağ kimi gedər? Pərvanə xanımın otağına məncə mütləq bizə masa da lazımdır. Təbii ki, qonaq otağı olduğundan yemək masası mütləq otaqda olmalıdır. Və düşünürəm ki, bu masa bizə uyğun olacaq, amma oturacaqları məncə dəyişək. Vay bizim halımıza! Burada maşallah otağın bütün aksesuar və əşyalarını seçməliyik. İndi görək Lalə xanım, evimizin bu gözəl əşyalarından hansıları yeni otağımız üçün seçəcək? Ay Lalə xanım, saatlardır evimizdəyik. Elə iki paket? Yox, yox. Bu ən son paketlərdir, yüngüldür, biraz mən götürdüm, amma hamısı maşında artıq yüklənib. Bayaqdan Lalə xanım dünyanı gəzib, mağazalarda seçib-seçmədiyi qalmayıb, bütün işləri yoluna qoyub. Amma bizim ikinci aparıcımız Nurkan neynəsə yaxşıdır, ustalar bir iş tapşırdı, onun da ötəsindən gələ bilmədi. Mətanətli ustalar buna deyiblər ki, get, şəffaf silikon al gətir. O da gedib, ağ silikon alıb gətirib, bəh, bəh, bəh. İndi də boynuna almır. Deyir, siz məni çaşdırmısınız. Neçə gündür mağazalar gəzib yorulan ev sahibəsi görəsən bizdən narazı deyil. Mən çox sevinirəm ki, yeni evin komandası mənə şans yaratdı. Mən də yoldaşım üçün sürpriz elədim. Artıq sonuncu gündür. Nihayət ki, ustalar işini bitirdi. Birazdan evin interiyeri üçün əşyalar gələcək. Və biz də vaxt itirmədən gedib ustalarla sağollaşaq. Ustalar, nihayət işi bitirdiniz. Yeni evin komandası adından sizə öz təşəkkürümü bildirirəm. Çox büyük əziyyət çəkdiniz. Mənzil də çox gözəl olur. Maşallah, inşallah gələn səfərdə görüşək. İnşallah. Sağ olun. Sağ olun. Çox sağ olun. Xeyir olsun. Sağ olun. Çox gözəl olur. Aha, nəhayət ən maraqlı an gəlib çatdı. Otağa yeni mebel və aksesuarlar döşənir. Əşyalar çox müasir və rənglidir. Necə deyərlər, müasir trendə uyğun. Məncə Pərvanə xanımın həyat yoldaşı ona olunan bu sürprizdən çox razı qalacaq. Gəl, gəl, bax. Ne gözəl. Çox gözəl. Ay Lalə xanım, gəlin çıxın da, gözümüz yollarda qaldı. Seçdiyiniz son aksesuarları elə özünüz yerləşdirin. Bizi Nurkanın ümidinə qoymayın. Nə yaxşı ki, evimiz mağazası böyük mebelləri də göndərib. Ən əsas da dekor işləri. Bilirsən ki, dekor işlərini mən sevirəm. Baxdım, bizim vaxtımıza nə qədər qalıb? Pərvanə xanım işlə gəlir. 15 dəqiqə. 15 dəqiqə vaxtımız var, Nurkan. Mənə mane olmursan, mən işimə başlayıram. Keç, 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 keç. Mən də kömək edəcəm, çatarıq, çatarıq. Tələsin, ev sahibinin gəlişinə çox az vaxt qaldı. Qaydasında. Ay tələskən aparıcılar, o qədər sürpriz dediniz, mən də Pərvanə xanıma bir sürpriz hazırladım. Bunu Pərvanə xanım çox bəyənəcək, onu da yerinə qoyaq. Aynı şəkildə. Pərvanə xanım, bu da son. Vəziyyət necədir? Həyəcan varmı? Çox həyəcanlıyam, çox.
Çox görmək istəyirəm təzə evimi. Səbirsizliklə gözləyirəm. Deyəsən, artıq səbriniz tükənib. Çox səbirsizəm. O zaman qapını döyək. Açıram, ha? Pərvanə xanım. Buyurun, buyurun. Buyurun, buyurun, keçin. Keç, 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 keç. Necəsiniz? Yaxşı, əla. Yaxşısınız? Çox heyecanlıyam. Çox mu gözlətdik sizi? Çox. Keçin, onda keçin. Qapının yanına yaxınlaşaq. Yavaş, yavaş. Səyid də çox həyəcanlıdır, görürəm. Səyid, necəsən? Yaxşı. Pərvanə xanım, əgər hazırsınızsa, onda otağın qapısını açırıq. Açaq. Onda üçə qədər sayaq. Üçə qədər sayaq. Bir, iki, üç. Aç! Buyurun, keçin. Necədir? Nə gözəldir, nə gözəl. Çox bəyəndim, çox. Bəyəndin mi sən də? Bu qədər də gözləmirdim mən, Ali xanım. Mən inanırdım ki, bəyənəcəksiniz və seçimlərimiz də çox uğurlu oldu. Bax, dekor haqqında ümumiyyətlə ilk təsiratlarınız. Divanı çox bəyənirəm. Dekor superdir. Bu daşları özəl olaraq siz istəmişdiniz bizdən. Pərvanə xanım, siz rahat olun. Siz paltarınızı, üst giyimizi çıxardın. Biz ətraflı hər bir şey haqqında danışacaq. Keçin. Səyid, otur, rahat ol. Pərvanə xanım yeni qonaq otağını necə bəyənibsə, bir anlıq özünü qonaq hiss elədi. Lalə xanım yadına salmasaydı, üst giyimini soyunmağı da unutmuşdu. Ailənin kiçik oğlu Səyid nəhayət arzuladığı yumşaq mebelin üzərində oturdu. Danışmaqla arası olmasa da, sevinci gözlərindən hiss olunur. Lalə xanım evin dizayn seçimləri ilə bağlı Pərvanə xanıma məlumat versin ki, o da gələn qonaqlarına əşyaların hardan alındığını sevinə-sevinə danışsın. Pərvanə xanım, bax biz pərdəmizi elegant pərdə mağazasından seçdik. Rənglərimiz çox uğurlu oldu, seçimimiz çox gözəldir. Ən əsası da onların söz verdiyi kimi vaxtında gətirib quraşdırdılar, çatdırdılar. Çox uğurlu seçim oldu. Mənim çox sevdiyim rəngdir, Lalə xanım. Amma bu qədər gözləmirdim, çox gözəl görsənir. Bu rəng ümumiyyətlə insanda əhval-ruhiyyə oyadır. Mən inanıram ki, siz bu otaqda olanda, hər zaman pərdəyə baxanda əhval-ruhiyyəmiz yüksək olacaq. Bu dekorativ daşları biz Victoria Studio'da çox çətinliklə seçdik, ona görə seçim çox idi. Və verilişimizin əvvəlində dizaynerimiz Lalə xanım bizə dedi ki, otağınız loft üslubunda olacaq. Ona görə də biz dekorativ daşlarla, bax qarşıda gördüyünüz bu sakit tonda divar kağızından istifadə elədik. Onun da rəngi çox gözəldir. Bu divar kağızlarını biz Abu Dünyası mağazasından seçdik. Məncə çox uğurlu rəng alınıb. Divar kağızları, daşları çox gözəl tamamlayıb, çox gözəl görsənir. Daşlarla, hə, məncə divar kağızımızın seçimi çox uğurlu olub. Təşəkkür edirik. Bax, ən əsası da Pərvanə xanım, bu otağın ən gözəl əşyaları, masamız, divanımız, bütün dekor əşyaları evimiz mağazasından sizə hədiyyə olaraq göndərildi. Evimiz komandasına və bütün sponsorlarımıza dərin təşəkkürümüzü bildiririk. Bu əşyalar sponsorlarımız tərəfindən sizə hədiyyədir. Təşəkkür edirəm, Lalə xanım, Nurkan bəyə təşəkkür edirəm, sizin komandaya təşəkkür edirəm, sponsorlarımıza da minnətdaram. Mənim sizə kiçik hədiyyəm var. Aaa, nə gözəl. Buyurun. Çox sağ olun, çox sağ olun. Əl işindir. Nə gözəl, sizin əl işinizdir. Oy, çox sağ olun, çox təşəkkür edirəm. İlk verilişimizin ilk hədiyəsi. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirik, artıq sağlaşmaq zamanı. Gülə gülə oturun, xeyirli olsun. Çox sağ olun. Rəhimovlar ailəsi yeni evim heyətinin xoş sürprizini yaşadı.
bir ailənin xoşbəxt anlarının səbəbkarı oldum. Gələn həftə yeni evim heyəti ilə daha bir ailənin sevincinə şahid olana qədər sağlaşırıq sizinlə.